Vəzifəli şəxslər işğaldan azad edilmiş ərazidə qəzaya düşüb. Tərtər rayonu ərazisində yol qəzası baş verib. Hadisə işğaldan azad edilmiş Suqovuşan-Talış yolunda qeydə alınıb. Belə ki, rayonun Talış kəndi İnzibati Ərazi Dairəsi üzrə icra nümayəndəsi Anar İsmailov idarə etdiyi Opel markalı avtomobillə hərəkətdə olan zaman havanın qar və buzlu olması səbəbindən idarə etməni itirib və maşın yolun kənarına aşıb. Nəticədə İsmailov və onun sərnişinləri Ağabayyalı kənd İnzibati Ərazi Dairəsi üzrə icra nümayəndəsi Orxan Ağayev, Canyataq kənd İnzibati Ərazi İdarəsinin baş məsləhətçisi, baş mühasib Nicat Quliyev, Çaylı kənd İnzibati Ərazi İdarəsinin baş məsləhətçisi, baş mühasib Göyüş Muradov və Cahid Quliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Həmin şəxslər Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır.